Ekoturizm təbiətə səyahətdir. Turizmlə məşğul olan yerli və xarici mütəxəssislərin qənaətinə görə, ölkəmiz ekoturizm üçün dünyanın nadir məkanlarından biridir. Xarici mütəxəssislər bunu ilk növbədə azərbaycanlıların qonaqpərvərliyi və bənzərsiz mətbəxi ilə bağlayırlar. Əvvəllər turizm deyəndə təsəvvürə ilk olaraq dəniz, qum, çimərlik və günəş, sonra isə kondisionerli otaq gəlirdi. Lakin son illər xarici turistlər ucqar mənzərəli, təkrarı olmayan yerlərə səyahət etmək, meşələrdə gecələmək, təbii bulaqlardan su içmək, bir sözlə təbiətin qoynunda dincəlmək, ocaq üstə bişən təamlardan dadmaq istəyirlər. Ona görə də turizmin bu növü artıq dünyanın diqqət mərkəzindədir. Ekoloji və iqtisadi baxımdan sərfəli, macəra axtaranlar üçün də maraqlı. Ekoturizm insanlara təkcə dincəlmək deyil, həm də müxtəlif mədəniyyətlərlə, adət-ənənələrlə yaxından tanış olmaq imkanı verir. Hər vaxtınız xeyir. Mövzumuzu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyin Qorunması Departamentinin direktor müavini Hikmət Əzadə ilə studiyamızda müzakirə edəcəyik. Xoş gəlmisiniz Hikmət müəllim. Xoş gəlmisiniz Əzadə. Hikmət müəllim, turizm mövsümü əslində qalsa gələn aydan başlanır, amma bu günləri bir neçə ay öncədən də turistləri görmək olur şəhərimizdə, Azərbaycanın müxtəlif rayonlarında. Yəni belə demək olar ki, artıq turizm mövsümü başlanıb. Biz indi turizmin bir qanadı olan ekoturizmdən danışacağıq. Əvvəlcə gəlin aydınlaşdıraq, ekoturizm digər turizmdən nə ilə fərqlənir? Çox sağ olun. Çox doğru qeyd elədiniz. Ümumiyyətlə son illər Azərbaycanda turizmin inkişafı göz qabağındadır. Bu da çox sevindiricidir. Həm ölkəyə iqtisadi cəhətdən xeyirlidir. Eyni zamanda ölkəmizin tərənnümü üçün, ölkəmizin son illər qazandığı uğurlarım dünyada tərənnümü üçün çox təqdirə layiqdir. Ekoturizm, başqa sözlə daha geniş desək, ekoloji turizm. Ekoloji turizm deməkdir, ekoturizm də deyilir. Turizmin bir qoludur, necə ki, turizmin digər sahələri var, ov turizmi var, dağ turizmi var və s. Ekoturizm də onun bir hissəsidir. Ekoturizm özündə təbiət ərazilərinə, daha konkret desək, milli park ərazilərinə turistlərin səfərini ehtiva eləyir. Yəni o səfərlər ki, onların çərçivəsində təbiətə daha çox təzyiq verilmir, təbiət daha çox antropogen təsirlərə məruz qalmır, əksinə insanlar təbiətlə təmasda olur, təbiətdən müəyyən mariflənmə komponentləri ilə öyrənir. Yəni, belə bir məfhumdur. Ekoturizmdən danışdıqda biz Milli Parkı qeyd elədik. Milli Park haqqında da qısa məlumat vermək istəyirəm ki, Milli Parklar xüsusi ekoloji, estetik, tarixi əhəmiyyəti olan təbiət obyektləridir. Azərbaycanda son 15 il ərzində artıq 9 Milli Park yaranıb. İlk Milli Parklar 21-ci əsrin əvvəllərindən ümummilli liderin təşəbbüsü ilə yaradılıb. Dünyada isə milli parklar ənənəsi çox qədimdir. 150 il, hətta 150 ilə yaxın yaşı var. Azərbaycanda isə milli parklar son 15 ildə yaranıb, artıq 9-a yaxın ölkə ərazisinin 3,7% milli park statusludur. Və həmin ərazilərdə olan turizmin növünü biz ekoturizm adlandırırıq. Milli parklardan danışdı Hikmət müəllim. Ümumiyyətlə milli parklara səfər etmək turistlərin səfər etmək istəyən turistlərin təhlükəsizliyi necə qorunur? Bu istiqamətdə hansı işlər görülür? Milli parklar qeyd etdiyimiz kimi xüsusi təbiət obyektləridir. Yəni milli park o ərazilərdə yaranır ki, o ərazilərdə təbiətin ən unikal obyektləri var. Əgər biz nəzər salsaq, Azərbaycanın milli parklarında qırmızı kitaba düşən demək olar ki, əksər nadir növlərlə rastlaşa bilərik. Endemik növlər, relik növlər, bütün nadir növlərimiz orada qorunur və ən belə deyək, füsunkar ərazilər, təbiətin ən toxunulmaz əraziləri konservasiya altına alınır, qoruqlar və sonra isə milli parklar yaranır. Təhlükəsizlik məsələsi əlbəttə ki, çox ciddi məsələdir. Ümumiyyətlə, bütün ərazilərdə ilk növbədə turistlərin təhlükəsizlik məsələsi özlərindən asılıdır. Gəlin razılaşaq ki, müxtəlif reliefli ərazilərdə, siz məsələn də qeyd edirsiniz, yüksək dağlıq ərazilər var, düzən ərazilər var. Sonra həmin ərazilərdə bir çox fors major hadisələr ola bilər ki, bunlar insan tərəfindən qarşısı alınmaz qüvvələrdir. İldırım vurması ola bilər. Məsələn, indi yay ayıdır, yazın artıq sonudur, yaya gedirik. Aydındır ki, ilanların aktivləşməsi olur. Yəni, birinci növbədə turistin təhlükəsizliyinin təmin olunması özündən asılıdır. Yəni, ilk belə deyək,
mühafizə məsələlərini ilkin olaraq özü həll etməlidir. Yüksək dağlıq əraziyə gedən turistlər təbii ki, müvafiq yatacaq dəstləri ilə, müvafiq isti geyimlə təmin olunmalıdır, ayaqqabıları o əraziyə uyğun olmalıdır. Düzəngah əraziyə gedən, hətta gecələmək istəyən turistlər ilanlardan, digər həşəratlardan, meşələrdə məsələn gənələr olur. O meşəyə gedən turistlər ondan mühafizə üçün müəyyən ilkin vəsaitləri özləri ilə götürməlidir. Lakin təhlükəsizlik məsələsi ümumiyyətlə çox belə deyək, aktual məsələdir. Məndə olan məlumatlara əsasən ümumiyyətlə Azərbaycanda turistlərin təhlükəsizliyi haqqında qanun yoxdur. Və onunla bağlı son aylarda Mədəniyyət Turizm Nazirliyi və indi artıq yeni yaradılmış turizm agentliyi həmin məsələlərin həlli ilə məşğuldur və ölkədə ümumiyyətlə turistlərin təhlükəsizliyi haqqında qanun layihəsi hazırlanır, işlənilir. Yəni, ümumi məsələlər orada öz həllini tapacaq, amma dediyimiz kimi birinci növbədə turistin təhlükəsizliyi özlərindən çox asılıdır. Hikmət müəllim, bəs bu turistlər milli parka gedərkən onların xüsusi bir icazəsi lazımdır, xüsusi icazə almalıdırlar, yoxsa elə istədikləri vaxt istənilən əraziyə gedə bilərlər, səfər edə bilərlər? Turizmin inkişafı üçün turistlərin milli parka getməsi çox sadələşdirilib. Yalnız Nazirlər Kabinetinin 2015-ci il tarixli qərarı ilə turistlərin milli parka getməsi üçün müvafiq bank hesablarına 2 manat hər bir turistin gün ərzində daxil olması üçün vəsait ödənilməsi, yüksək dağlıq ərazilərə gedən turistlər üçün 4 manat, digər ərazilərə gedənlər üçün 2 manat ödənilməsi tələb olunur və onu ödəyib qapıda, yəni hər hansı milli parkın qapısında və yaxud onlayn qaydada Ekologiya Təbii Sərvətlər Nazirliyinin internet səhifəsindən daxil olmaqla onlayn qaydada bilet alıb istənilən əraziyə gedə bilərlər. Azərbaycanda turizm bu növünün vəziyyətini necə qiymətləndirə bilərsiniz? Biz müsahibəmizin əvvəlində qeyd etdik. Ümumiyyətlə, yəni bu ekoloji turizm, milli park anlayışı Azərbaycan üçün yenidir. O tarixi biz hətta müqayisə elədik. O baxımdan əlbəttə ki, çox da yüksək səviyyədə qənaətbəxş hesab etmək olmaz. Lakin əgər biz son illərin artım tendensiyasına baxsaq, görəcəyik ki, bu fəaliyyət son illərdə xeyli dərəcədə inkişaf etmişdir. Məsələn, mən müqayisə üçün sizə deyə bilərəm ki, son 10 ilin statistikasına biz nəzər salsaq, bu barədə bu yaxınlarda biz briefingdə jurnalistlərə də məlumat verdik. Məsələn, 10 il əvvəl Azərbaycanda ekoloji turizmlə məşğul olan turistlərin sayı 3-5 min civarındaydı il ərzində. Lakin son 2 il ərzində 200 mindən artıq, il yarım ərzində hətta mən sizə deyərdim, 200 mindən artıq turist Azərbaycanın milli parklarına gəlib. Bu nə ilə bağlıdır? Ümumiyyətlə, bu sahədə kütləvi informasiya vasitələrinin, ictimaiyyətin çox böyük rolu var. Mən sizə deyim, ekoloji turizmin təbliğ olunması Azərbaycan təbiətinin, belə deyək, təbliğ olunmasıdır. Azərbaycan təbiətinin də, bayaq biz qeyd etdik ki, Azərbaycanın uğurlarının ümumiyyətlə dünyaya çatdırılması hamımızın borcudur. Ekoloji turizmin də təbliğ olunması həmin uğurlardan biridir. Çünki Azərbaycanın təbiəti çox unikaldır. Azərbaycanın təbiətini biz nə qədər çox tərənnüm etdirsək, o qədər çox ekoloji turizm dedikdə, bayaq o saydığım statistikanın içində eyni zamanda xaricdən gələn turistlər var, xeyli sayda. Müxtəlif əcnəbi turistlər var ki, onlar da gəlir Azərbaycan ərazilərinə, o dediyimiz unikal ərazilərə. Hikmət Əli, müqayisə aparsaq, ekoturizmə maraq daxildə yoxsa xaricdə daha çoxdur? Yəni bu müqayisəni aparsaq. Əlbəttə ki, indi daxildə, bayaq dediyimiz rəqəmləri biz xırdalasaq, Azərbaycanlı yerli vətəndaşlarımızın sayı xaricilərlə müqayisədə daha çoxdur. Lakin bizim Nazirliyin rəhbərliyi də indi bizim qarşımıza belə bir məsələ qoyub ki, biz çox çalışmalıyıq ki, həm o turistlərin sayının ümumiyyətlə artması və eyni zamanda əcnəbi turistlərin sayının artması üçün tədbirlər. Bu dəqiqə həmin o tədbirlər planının işlənilməsi üzərində də biz çalışırıq. Yəni, nə qədər çox xarici gələrsə ölkəmizə, bu ölkəmizin iqtisadiyyatı üçün yaxşıdır. Eyni zamanda milli parklara nə qədər çox ekoturist gələrsə, həm o milli parkların, belə deyək, iqtisadi cəhətdən
onlara xeyirlidir. Eyni zamanda da hər bir xarici turist, Azərbaycanın təbiətini görən turist, onun qorunan növlərini görən turist xaricdə Azərbaycanı tərənnüm elətdirir. Belə bir şey deyə bilərsiniz ki, digər təbiət ərazilərimiz var, daha açıq, heç bir ödəniş olmadan və onlara da gedilə bilər. Təbii, bu da turizmin bir növüdür. Lakin milli parklar, bayaq qeyd etdiyim kimi, Azərbaycanın ən unikal əraziləri. Məsələn, Şirvan Milli Parkı haqqında danışsaq, ümumiyyətlə Avropa məkanının ən böyük ceyran populyasiyası oradadır. Yəni, Avropada elə bir yer yoxdur ki, siz bilirsiniz, xarici turist gedir Afrikaya çox böyük çətinliklə, çox böyük maliyyə vəsaiti sərf edir ki, safari tur təşkil olunsun və yaxından hansısa bir heyvan izlənilsin. Amma Şirvan Milli Parkı Bakının cəmi 100 kilometrliyində buraya gedən turist heç bir problemsiz, hətta piyada səfər eləyib ceyranları yaxından müşahidə eləyə bilər. Eyni zamanda Azərbaycanda il ərzində miqrasiya yolunun üzərində də 2 milyondan çox quş Azərbaycandan keçir və burada qışlayır. Həmin o quşları, quş koloniyalarını, ümumiyyətlə dünyada çox populyardır, bird watching deyilir, quşların izlənilməsi. Müvafiq mövsümlərdə turistlər gəlib onları çox yaxından izləyə bilər. Və bu sayı çox artım, yəni xırdalayıb məsələ saya bilərəm. Hikmət bəyəm, ümumiyyətlə, ekoturizmi inkişaf etdirmək üçün konkret hansısa layihələr indi görülür? Bəli, bizim bu dəqiqə qarşımıza qoyulan məsələlərdən biri həmin o dediyiniz kimi ekoturizmin inkişafı üçün davamlı tədbirlərin həyata keçirilməsidir. Biz artıq turizm mövsümü doğru qeyd elədiniz, artıq başlayır. Biz bununla bağlı ilkin olaraq artıq düşünürəm bu həftədən etibarən birinci növbədə Azərbaycanın tanınmış kütləvi informasiya vasitələrinin nümayəndələri üçün, gələcəkdə turizm şirkətlərinin nümayəndələri üçün bütün milli parklarda infotur keçirməyi planlaşdırırıq. Artıq düşünürəm bu həftədən başlanacaq ki, çünki kütləvi informasiya vasitələrinin bu sahədə rolu çox böyüdür təbliğ olunması sahəsində. Və ondan sonra da eyni zamanda da vətəndaşlarımız arasında birinci növbədə də ekoturizmin inkişafı üçün təbliğatın çox böyük rolu var. Yəni bu sahədə biz hissə-hissə addımları atmağı düşünürük. Ümumiyyətlə, ekoturizm adından da göründüyü kimi, sırf bu termin olaraq da həm də Ekologiya və Təbii Sərvətlər Nazirliyinin balansında, yəni onun səlahiyyətləri çərçivəsində olunan bir bölmə deyə bilərik. Amma bununla bağlı sizin nazirlik yeni yaradılmış turizm agentliyinə hansı bir formada əməkdaşlıq edirmi? Mütləq mənada doğru qeyd elədiniz, yeni yaradılıb hələ o turizm agentliyi. Lakin bizim artıq planlarımıza daxil olunub ki, turizm agentliyi ilə çox sıx əlaqədə işimizi quraq. Çünki onların mütəxəssisləri hər halda bu sahədə çoxlu sayda mütəxəssisləri var. Ümumiyyətlə, turizm sahəsində bu da turizmin bir qoludur. Sonra biz planlaşdırırıq, məlumdur ki, Azərbaycan bir çox turizm sərgilərində təmsil olunur, xaricdə keçirilən, xarici ölkələrdə olan çox böyük turizm sərgilərində təmsil olunur. Biz planlaşdırırıq ki, yeni yaradılmış turizm agentliyinin vasitəçiliyi ilə yəni Azərbaycanın o təbliğat materialları, ekoturizmlə bağlı, milli parklarla bağlı materiallar orada da təmsil olunsun, bizim bir göşələr orada olsun. Və eyni zamanda da qeyd elədim, biz bu dəqiqə o ekoturizmin inkişafı ilə bağlı bir proqram üzərində çalışırıq və orada bir neçə bənd birbaşa dövlət agentliyi ilə, yəni təmasda birgə müştərək həyata keçiriləcəkdir. Ekoturizmlə bağlı cəmiyyətdə maarifləndirmə işlərinə yəqin ki, böyük ehtiyac var həm də. Bu istiqamətdə hansı işlər görülür? Təbii ki, cəmiyyət və təbiət münasibətlərini mən nəzərdə tuturam. Cəmiyyət və təbiət münasibətləri ümumiyyətlə Azərbaycan təbiətinin, ümumilikdə ekologiyanın və yaxud ətraf mühitin qorunmasında çox vacib bir faktordur. Gəlin razılaşaq ki, bugün İstər Bakıda olsun, istər Azərbaycanın regionlarında olsun. Sizin mən bayaq başlamazdan əvvəl sizin bir şüarınızı gördüm. Real TV-nin hər bir şeyə nəsə belə bir yadımda qaldı ki, real yanaşaq nəsə belə bir şey idi. Çox doğru bir yanaşmadır və biz real yanaşsaq bugün Azərbaycan vətəndaşının təbiətə münasibəti çox da yüksək qiymətləndirmək olmaz. Biz çünki real yanaşsaq belə deməliyik. Bunu biz Bakıda da görürük, təmizlik məsələlərində də görürük.
təbiət obyektlərinə münasibətdə görürük. Mən bir haşiyə çıxıb qısa demək istəyərdim ki, keçən illərdə biz çoxlu sayda meşə yanğınları ilə, sizin də yəqin ki məlumatınız var, Qəbələ Oğuz bölgəsində çox böyük yanğınlar oldu, bir neçə gün davam edən. Azərbaycanın şimalında. Bunlar hamısı araşdıranda son nəticədə vətəndaşların ya səhlənkarlığı, ya belə deyək, sayğısızlığı, təbiətə qarşı biganəliyinin səbəbləri. Hamısı insan faktoru idi. Bu yaxınlarda hətta bir jurnalist dedi ki, yəni bəlkə onlar təbii faktorlardan, xeyr, təbii faktorlardan Azərbaycanda çox nadir hallarda təbiət yanğınları olur. Əksər halda insanlarımızın biganəliyindən, sayğısızlığından. O baxımından əlbəttə ki, yəni o birinci növbədə Azərbaycan vətəndaşının ekoloji şüurunun formalaşması, ekoloji mədəniyyətin daha da yüksəldilməsi çox vacib faktordur. Və bunlar yüksək olarsa, mən inanıram ki, ekoturizmin inkişafı çox böyük bir səviyyəyə çatacaq. Razılaşaq ki, bugün sıravi Azərbaycan vətəndaşı ailəsinin uşağının əlindən tutub bazar günü, şənbə günü hansısa bir milli parka gedir. Çox az-az hallarda buna təsadüf edirik. Əksər halda belə deyək, ictimai yaşayış obyektlərinə və yaxud təbiətdə yerləşən ictimai yaşayış obyektlərinə üz tutulur. Yemək yeyilib və çıxıb qayıtmaqla. Amma inanın ki, o milli parkların içində nə qədər maraqlı bir hissələr var. Nə qədər çox o uşaq orada mariflənə bilər, məlumat ala bilər, o uşağın böyüməsi üçün, dünya görüşünün, hətta uşağın yox, özümüzün də. Özümüz də çox şeyi bilmirik. Bu yaxınlarda bir jurnalist bir sual verdi briefingdə. Nəyə görə Göygölə çox maraq var? Turistlərin də əksəriyyəti Göygölə gedir. Razılaşdım. Eyni zamanda Göygöl uzun illər Azərbaycan xalqı üçün tərənnüm olunan bir təbiət obyekti olub. Göygöllə bağlı mahnılarımız var, şeirlər var, çox tərənnüm olub. Amma inanın mənə ki, Azərbaycanın, elə milli parkların özündə Göygöldən qat-qat həm nadir, həm gözəlliyi baxımından, həm belə deyək, ekoloji baxımından, tarixi baxımından nadir təbiət obyektlərimiz var. Sadəcə olaraq biz onları az tərənnüm elətdirmişik, az çatdırmışıq. Bugün hamımızın borcudur ki, onu daha çox çatdıraq. Hikmət müəllim, onda burada belə nəticəyə çıxma gəlir ki, adam, yəni istənilən halda, yəni bu işdə nazirliyin və yaxud da ki, təkcə sizin nazirlikdən söhbət getmir. Turizm agentliyinə əlaqədar qurumların insanları maarifləndirmək üçün, yəni müəyyən bir təkcə Göygöl olmasın da, bir neçə milli parklar olsun. Yəni bunlar üçün bir video çarx hazırlansa və insanlar gün aşırı tez-tez bu barədə maarifləndirsələr, yəqin ki, o sahələrə də istiqamət, axın olacaq. Yəni, bu, yenə deyirəm, təbliğatın birinci nömrəli işidir. Doğru amma, deyirsiniz, bəli. Hikmət və, amma bir məsələ də var ki, yəni təbliğatı bir başqa bir istiqamətdədir. İnsanların maarifləndirmə istiqaməti ilk növbədə, yəni o təbiətə zərər verməmək, yəni bunun da bir aşılayan bir video roliklərə, çarxlara ehtiyac var. Tamamilə doğru deyirsiniz, amma dediyiniz məsələyə kompleks yanaşsaq, orada müəyyən iqtisadi amillər də ortaya çıxır. Yəni, dediyiniz o video çarxların yayımlanması məsələsi. İstənilən televiziya, məsələn, siz həmin bir video çarxı hazırlasaz, bir neçə video çarxı hazırlasaz və yaxud bir video çarxı hazırlasaz, Real TV olaraq məmuniyyətlə həmin çarxları biz verə bilərik. Mən çox şadam ki, Real TV-nin mövqeyi, o vətəndaşlıq mövqeyi ilə üst-üstə düşür, buna şübhə də eləmirdim. Və artıq bu sevindiricidir. Mən sizin bu mesajınızı bizim nazirliyin rəhbərliyinə də mütləq çatdıracağım. Artıq planlaşdırılıb, həmin o video çarxların bir hissəsi hazırlanıb. Bir hissəsinin də bu turizm mövsümü ilə bağlı yaxın vaxtlarda hazırlanması nəzərdə tutulur. Amma əvvəlki illərin praktikası göstərib ki, bəzi hallarda, bəzi kütləvi informasiya vasitələri, hətta Bakı şəhərinin özündə bunların yerləşdirilməsi ilə bağlı müəyyən çağırışların və s. bəzi hallarda müəyyən belə deyək, problemlər ortaya çıxıb. Amma düşünürəm ki, artıq bundan sonra biz bu məsələlərin hamısını qarşılıqlı qaydada həll edəcəyik. Təbii ki, Azərbaycanın təbiətinin qorunması hamımızın işidir. Biz onu həmişə deyirik. Bəlkə də çox az saylı nazirliklərdən biridir ki, məmurla eyni zamanda vətəndaş da həmin işi paralel görməlidir. İstənilən təbiətdə baş verən negativ halla bağlı
Ekologiya Təbii Sərvətlər Nazirliyinin məmurları bütün Azərbaycanı əhatə edə bilməz. Hər bir vətəndaşın vətəndaşlıq borcudur. Məlumat versin Azərbaycan Ekologiya Təbii Sərvətlər Nazirliyinə və vaxtında tədbir görülsün. Amma dediyiniz məsələ çox sevindiricidir və bu məsələ ilə bağlı biz yaxın vaxtlarda düşünürəm həm sizə, həm digər kütləvi informasiya vasitələrinə müraciət edəcəyik. Hikmət müəllim, bəs təbiət-cəmiyyət münasibətlərində beynəlxalq təcrübədən yararlanırıqmı? Mütləq mənada. Ümumiyyətlə, gəlin belə deyək, təbiət-cəmiyyət münasibətlərindən danışırıqsa, bir balaca biz ekoturizmdən kənara çıxmış oluruq. Azərbaycan, məsələn, təbiət, ətraf mühit sahəsində bir çox dünyəvi beynəlxalq konvensiyalar var, həmin münasibətləri dünya səviyyəsində tənzimləyən, ölkələr üçün müəyyən öhdəliklər qoyan, onların əksəriyyətinə üzv olub. Ölkələrin heç də hamısı onları qəbul eləmir və yaxud o konvensiyalar həmin ölkələri qəbul eləmir, amma Azərbaycan o konvensiyalar tərəfindən də qəbul olunub və həmin konvensiyalara üzv olmaqla Azərbaycan müəyyən öhdəliklər götürüb və həmin öhdəlikləri çox uğurla həyata keçirir. Eyni zamanda da öhdəliklərdən əlavə, o dediyiniz beynəlxalq təcrübə həmin o konvensiyalar tərəfindən, onların iclaslarında, görüşlərində, müəyyən bizə göndərilən, daxil olan protokollarda təqdim olunur. Və təbii ki, biz onların hansı ki Azərbaycana, Azərbaycanın qanunvericiliyinə zidd deyil, bizim mentalitetə zidd deyil, bizim quruluşa zidd deyil, biz onları çox böyük həvəslə qəbul etməyə, onlardan yararlanmağa çalışırıq. Çox sağ olun, Hikmət müəllim, təşəkkür edirəm. Siz sağ olun. Sağ olun. Real televiziyası izləyicilərinin bir daha nəzərinə çatdırıram ki, müsahibimiz Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyin Qorunması Departamentinin direktor müavini Hikmət Əlzadə idi. Sağ olun.